Mən Baxşəyev Ayşən mama Mirzə Həsən qızı. Mən deyildi ki, artritdən, yəni artrit deyirlər buna, osteoartroz deyirlər, reumatoid artrit deyirlər, bilmirəm. Bundan əziyyət çəkirəm. Mən bilmirdim, yəni bunun müalicəsi var. Mənə məsləhət bildilər ki, bunu dövlət tərəfindən bu pulsuz həyata keçirilir. Dəfələrlə məsəl üçün mən intihara qalxışdım ki, bu belə yaşamaq olmaz, çox ağırlıdır. Yəni səsimə qonşular yığılırdı. Mən keçən il bizim yana prezidentə müraciət elədim ərizə ilə, bir məktubla. Sağ olsunlar, 24 gün içində mənə cavab gəldi və məni yönləndirdilər travmatologiya və ortopediya institutuna. Dedilər ki, orada get, müraciət elə, səni orada müalicə edəcəklər, ya əməliyyat edəcəklər, nə lazımdır edəcəklər. Mən getdim, yanvar ayında getdim ora, yanvarın 10-unda məni müayinə elədilər və məni qeydiyyata götürdülər əməliyyat üçün. Və belə bir diaqnoz qoydular ki, hər iki but çanaq sümüyü dağılıb artıq. Mən onu da nəzərinizə çatdırım ki, mən 2016-cı ilin yanvarında ora müraciət etmişdim. Oranın, deməli, həmin institutun direktoru Vaqif Verdiyev cənabları idi o vaxtı. Mənim sənədlərimə baxdı, mənə dedi, səni bura niyə göndəriblər? Bu pulsuz adamları bilmirəm, bura niyə göndərirlər? Çıx, get, özü evdən artıq oqtab, səni müalicə eləsin. Heç nəyin yoxdur. Sən deməli, o vaxtdan dağılmış. O kim idi, hara, vəzifəsi nə idi həmin adamın? Deməli, o travmatologiya və ortopediya institutunun direktoru idi. Vaqif Verdiyev, məşhur Vaqif Verdiyev, çox kobud məni qarşıladı. Mən əsa ilə gəzirdim artıq. Mənə hamı deyirdi ki, bütün həkimlər dedi ki, sənin bu çanaq sümüyün dağılıbdır, o dedi ki, sənin heç nəyin yoxdur, get müalicə olun. Və mən ona inandım, gəldim yenə o əziyyətlə dərmanlar qəbul etdim. Dərmanlar mənim bütün daxili orqanlarımı sıradan çıxartdı, ödüm də çıxdı, şəkər də tapdım, başqa xəstəliklər tapdım, yəni artıq, hərdən artıq şəki aldım. Mən özüm yaradıcı adamam, mənim elə bir ki, kitablarım yarımçıq qalıbdır. Mən müharibədə olmuşam könüllü və bütün imtiyazlarımdan imtina eləmişəm. Mən heç nə istəmirəm, indi də heç nə istəmirəm. Dövlətdən də ikinci qrup gözdən əliləm. Bir gözüm 6%, bir gözüm 7% görür. Buna baxmayaraq, yenə mən heç nə istəmirəm. Mənim yeganə istəyim, mənim ayaqlarımın sağalmasıdır. Üstündən bir il keçib, mənə təcili əməliyyat yazdılar. Amma mən başa düşmürəm. Təcili əməliyyat illərdən sonra olur, bu necə ölkədir? Hara əməliyyat etməlidir, hansı xəstəxana və niyə etmir? Bu travmatologiya və ortopediya institutu var. Onlar mənə deyirlər ki, sənin bağışla bizi, sənin yaşına uyğun bizdə endoprotez yoxdur. Başa düşə bilmirəm. Bu bir insanlar bəs əməliyyat olurlar. Onlara endoprotez tapılır, mənə yox. Bilmirəm bu bəhanədir, həqiqətdir, mən heç nə bilmirəm. Mən təkrar bir də prezident aparatına müraciət elədim. Sonradan bu yaxınlarda bir ay bundan qabaq mən müraciət elədim, telefonla zəng elədim. Bakı Baş Səhiyyə İdarəsinə mənə dedilər ki, sizin məktubunuz bizə gəlibdir. Noyabrın 23-də biz o məktub cavabı həm göndərmişik travmatologiya və ortopediya institutuna, həm də sizə məktub göndərmişik. Bu günahın görün neçəsidir. Bir aya, yəni bu məktub gəlib mənə çatmadı. Bu məktubu hara göndəriblər, hansı ünvana göndəriblər, mən bilmirəm. Və mənim də vəziyyətim bu vəziyyətdədir, mən ayağa qalxmaq istəyirəm. Çünki görürsünüz, özünüz görürsünüz, mən evdə tək yaşayıram, mənə baxan yoxdur. Mən özümü idarə edə bilmirəm. Mən bir addımı atmaq üçün 5 saat əlləşirəm. Yaxşı, mənim aqibətim necə olmalıdır? Mən dövlətdən xahiş elədim. Əgər bu ölkədə mənə yaşıma uyğun endoprotez yoxdursa, xahiş edirəm. Hansı ölkədə varsa məni ora göndərin. Axı mən vətəndaşam. Yəni, vətəndaş bu qədər dəyərsizdir. Mən bilə bilmirəm. Bunu kimdir günahkar, onu mən bilə bilmirəm. Onu qoy, araşdırsınlar. Mən daha nə qədər çəkəcəyəm, mən ayaq üstə dayana bilmirəm. Və insan hərəkətsiz qalanda onun başqa orqanları da sıradan çıxır. Və mən hal-hazırda o vəziyyətdəyəm. Ya 10 dəqiqə oturacaqam, sonradan ağrıyacaqam, 10 dəqiqə uzanacağam. Uzana da bilmirəm, çevrilə bilmirəm heç tərəfə. Sağ ayağım demək olar, nə proses gedir orada, mən onu indi bilə bilmirəm.